Ötən həftə İranın Birləşmiş Ştatlar, Avropa İttifaqı, Ermənistan arasında baş tutan Brüssel görüşü ilə bağlı düşüncələrini analiz etməyə çalışmışdıq. Ziddiyyətli proseslərə susqunluğunu nümayiş etdirən, bunun fonunda Ermənistana silah daşınmasında iştirakı faktlarla sübuta yetirilən İranın bu görüşdə nə deyəcəyi maraqla gözlənilirdi. Gözlənilən cavab gəldi. İranın ali rəhbəri Ayətullah Seyid Əli Xameneyinin beynəlxalq məsələlər üzrə müşaviri Əli Əkbər Vilayəti Brüssel görüşünü şərh edərkən bildirdi ki, NATO bölgədə sülhün bərqərar etmək bəhanəsi altında Ermənistan vasitəsilə Cənubi Qafqaz regionuna nüfuz etməyə can atır. Bu məqsədlə də qərb liderləri əvvəlcə iclas keçirərək Cənubi Qafqaz regionunu işğal etmək planlarını hazırlamaq qərarına gəliblər. Bir daha xatırladım ki, bunu İranın ali rəhbəri Ayətullah Seyid Əli Xameneyinin müşaviri səsləndirib. Mövcud hökumət rəsmlərindən isə Brüssel görüşü ilə bağlı heç bir fikir səsləndirilməyib. İran fikirlərində nə qədər səmimidir? Şübhəsiz ki, sözdə deyilən ifadədir. Çünki İranın bugünə qədər sərgilədiyi davranışlar əslində Ermənistanın xarici qüvvələri öz ərazisində Cənubi Qafqaza cəlb etmək istiqamətində addımların stimullaşdırılmasına xidmət edir. Əgər İran tərəfi bugünə qədər hansısa qondarma qırmızı xətlərdən söz açmasaydı, Ermənistanın ərazi bütövlüyü ilə bağlı heç bir əsas olmadan iddialar irəli sürməsəydi, Zəngəzur dəhlizində yenə də heç bir əsas olmadan öz prinsipial belə deyək, mövqeyini ortaya qoymasaydı, nəticə etibarilə bugün Ermənistanın ola bilsin ki, xarici qüvvələrin regiona cəlb etdirilməsi istiqamətində qismən də olsa daha yavaş addımlar atmasının şahidi olardıq. Yəni, müəyyən çəkindirici faktor kimi rol oynaya bilərdi. Yəni, burada hədəf yalnız Azərbaycan deyil. Bugün hədəf Azərbaycandır. Gələcəkdə isə İran və digər dövlətlər ola bilər və bugün həm də hədəf Rusiyadır. Və biz dəfələrlə bu məsələyə toxunmuşduq ki, İranın hazırki susqunluğu anlaşılan deyil. Nə üçün İran susqundur? Yəni, bu məsələyə heç bir reaksiya vermir. Həmişə bizi kənar qüvvələrin bölgəyə cəlb olunmasında günahlandıran İran bugün tamam fərqli bir mövqeyi sərgiləyib və o anlamda biz dəfələrlə bu məsələyə öz münasibətimizi bildirmişdik və artıq İranın belə bir bəyanat verməsi bütün hallarda təqdir olunandı. Amma bu nə dərəcədə əməldə özünü də göstərəcək, bunu zaman göstərəcək. Bütün hallarda belə bir açıqlamanın verilməsi hazırki zaman üçün önəmlidir. Çünki biz buna reaksiya verməliyik. Bu bölgədə çox ciddi oyunlardan xəbər verir və İran da bölgə bir dövləti kimi bu məsələyə reaksiya verməlidir. İranın indiki şəkildə narahatlığı bölgədə Azərbaycan-Türkiyə ittifaqı ilə bağlıdır. Bölgədə Türk faktorunun güclənməsindən narahatdır və bunun qarşılığında isə bölgəyə hansı qüvvə olursa olsun daxil olmasına göz yummağa da hazır kimi görünür. Digər tərəfdən İranın Fransa ilə əlaqələrinin olduğu, eyni zamanda Birləşmiş Ştatlarla da bir sıra məsələlərdə müzakirələrin, qapalı danışıqların aparılması da kimsəyə sir deyil. Bu aspektdən də düşünürəm ki, əgər İranla Ermənistanın Fransanın Ermənistandakı səfiri faktiki olaraq eyni mövqədən çıxış edirlərsə, bugünə qədər sərgilədiyi davranışlarda əlavə suala ehtiyac qalmır. Bu bəyanat isə son dövrlərdə həm Azərbaycanın, həm də Rusiyanın prinsipial bu istiqamətdə verdiyi bəyanatlardan sonra səsləndirilən fikirlərdir. Çünki İran onsuz da nüfuzdan düşdüyü halda yenidən bölgədə xarici qüvvələrin müdaxiləsinə göz yumması nəticə etibarilə onun elə həmin qüvvələrlə, o cümlədən Fransa ilə əməkdaşlığının tam çılpaqlığı ilə ifşa etmiş olardı.